Mənim uşağımda heç bir psixoloji vəziyyət yoxdur. Mənim uşağım tam sağlam uşaqdır. Bir neçə gündür ki, sosial şəbəkələrdə Yeni Suraxana qəsəbəsində yerləşən 89 saylı məktəbin 7-ci sinif şagirdi Zeynəb Paşayevanın döyülməsi ilə bağlı məlumatlar paylaşılıb. Uşağın valideyni Humay Paşayeva iddia edir ki, qızı Zeynəbi məktəbin 1-ci mərtəbəsində yerləşən ayaq yolunda döyüblər. Məsələni araşdırmaq üçün üst tutduq Yeni Suraxana qəsəbəsinə. Məhz ünvana çatdığımız zaman uşağın əmisi bizi qarşıladı. Məsələ ilə yaxından tanış olmaq üçün ailə üzvləri ilə dialoqumuz oldu. Mən ayaq yolunda gedirdim ki, çıxdım, çıxanda 3 nəfər birdən gəldi üstümə, gözümü bağladı, ağzımı bağladı, əlimi tutdular. Sonra isə üzümü bu günə qoydular, qolumu da belə ki etdilər. Sonra isə birdən-birə gözümdən şey düşdü, əski düşdü, onların üzünü görə bildim. Sonra isə gördülər ki, əski düşdü gözümdən. Sonra başladılar məni başımdan vurmağa. Sonra həm də qarnına vurmuşlar, qarnımda belə cızıqlazatlar var. Sən onların üzünü görmədin? Girəndə görə bilmədim, promu elə gözümü bağladılar, amma sonradan gördüm. Yəni, böyükdürlər, qadındırlar, üçü də. Yəni, onları görsən, tanıya bilərsən? Bəli, tanıyıram. Uşaq evə gələndə evdə idi? Mən evdə deyildim. Necə xəbər tutdunuz bu hadisənin haqqında? Mən rayında olmuşam, atam. Mən rayında olmuşam, mənə gəlin zəng eləyib ki, bəs qızın başına belə gəlib, mən rayından dünən gəlmişim. Gəldim, gördüm, qız belə cinədir. Kamranı asılsınlar, baxsınlar bu kimdir. Bu kimdir ki, bu üç nəfər mənim uşağımı belə eləyiblər. Mənim uşağım sağlam uşaqdır, mənim uşağım öz-özünə belə eləməz, heç bir uşaq da özünü lezvələyəməz, heç bir ana da öz uşağını belə eləməz. Uşaq öz-özünə xata gətirə bilər, o körpədir, 12 yaşı var. Yalan məlumatlar yayırlar ki, deyirlər ki, güya ki, məktəbdə olmayıb, uşaq özü eləyib, amma belə olmayıb. Mən 5-ci gün uşağın dalınca məktəbə gedəndə gördüm ilə uşaq belə pis vəziyyətdədir, rəngi rüfü pis vəziyyətdədir, üzündə o izlər var. İndi bilmirəm o cırmaq izidir, nə izidir, onu mən tam bilmirəm nə izidir, izlər də var. Uşaq da ki, pis vəziyyətdə idi, döyülmüşdü. Uşaq dedi ki, mən ayaq yolundan çıxan kimi gözümü bağladılar, ağzını bağladılar, qarnımdan vurdular. Üzümü də belə elədi, həyəcanlı idi. Bəbla danışdı, bunları danışdı onlarla, soruşur da nəsə görmürsən, uşaq dedi, yox, mən görə bilmədim, amma səsdən işidirdim ki, qadın səsi idi, belə səslər işidirdim ki, üç nəfərdir. Məktəblinin sinif rəhbəri ilə əlaqə saxlamaq istədik. Müəllimin əl telefonundan məktəbin katibəsi cavab verdi. Alo. Salam. Salam, Yaşar müəllimin nömrəsidir. Bəli, bəli, sadəcə olaraq telefonu məktəbdə qalıb. Aha, üzr istəyirəm, kimlə danışırdıq? Katibədir. Çox gözəl. Sizi RTV telekanalının müxbiri Aslan Nadiroğlu narahat edir. Buyurun. Bu sizin məktəbdə 7-ci sinif şagirdi var. Aha. Hadisə ilə bağlı narahat edirdi Yaşar müəllimi. İstərdik Yaşar müəllimdən bir iki sual verək. Hə, biləsən yaxınlaşacaq özündən çox şagirdi. Mənim çünki çox məlumatı yoxdur. Aha, hal-hazırda məktəbdə deyil müəllim? Minnətdarım, çox sağ olun. Bu cavab bizi qane etmədiyi üçün yollandıq 89 saylı tam orta məktəbə. Burada isə tam fərqli mənzərə. Məktəbin qapısına yaxınlaşdıqda xadimə qapını açaraq bildirdi ki, nə direktor, nə də zavuç məktəbdə yoxdur. Uşağın valideyni iddia edir ki, bəs məktəbdə uşağı döyüblər axı. Kim döyüb, görmədi, boydu millət görmədi. Camaat özünə panika buraxır. Bəs deyirlər, kameranı gizlədirlər, göstərirlər. Yox, yox, heç nə gizlətmə, neçə ilə məktəbdə işləyirəm, mən belə şey görməmişəm. Camaat da qalıb yenə panika baxsın. İndi məktəbdə direktor və yoxdur, zavuş... Yoxdur, direktor yoxdur, zavuş da yoxdur, gedə bilmir. Araşdırma ümumiyyətlə aparılır mı? Aparılır, aparılır. Kim tərəfindən? Mən onu bilmirəm, valla polis tərəfindən, nə tərəfindən bilmirəm. Gəlmiş də gedə bilmir, yoxdur. Gözü də, zavuş hansıdır? Ağgün məlmə gəlir balacalarım. Çox, gəlir bura? Hər, hər. Aha, gözləyir. Az keçmədi ki, məktəbin qapısı üzümüzə bir daha açıldı. Amma bu dəfə tam fərqli. İbtidai sinif üzrə zavuş Aygün xanım. Bizə siz kimsiz?
mənim qapıma niyə gəlmisiniz deyə agresiv cavab aldıq. Bizim isə cavabımız belə oldu. Özünüzü təqdim edin. RTV-nin müxbiriyəm. Mən özümü təqdim elədim. Siz özünüzü təqdim edin. Siz hara? Edin. Siz kimsiniz? Özünüzü təqdim edin. Siz mənim qapımı döymüsünüz. Sizin qapı deyil. Özünüzü bu dövlət müəssisəsinin qapısıdır. Özünüzü təqdim edin. Bu dövlət müəssisəsinin qapısıdır. RTV-nin müxbiri. Qeyd edək ki, məsələ ilə bağlı Suraxanı rayon polis şöbəsində araşdırma aparılır. Əlavə məlumat ictimaiyyətə veriləcək.